Ülviye, salam, götür mikrofonu. Neçə yaşınız var? 1. Uşaq evində böyümüsünüz? Ananızı atanızı tanıyırsınız? 2012-də rəhmətə gedib. 2012-də tanıyırdın? Bəli. Uşaq evindən çıxandan sonra tapdın valideynlərini? Xeyr, atam biraz türmə həyatı yaşayırdı. Necə? Türmə həbs həyatı yaşayırdı. Hə, atan demək həbsxana həyatı yaşayırdı. Ananı səni gətirdi atdı uşaq evinə. Görməmişim. Ananı tanımırsan? Mikrofondan dağılır. Xeyr. Ama atanı tanıyırdın. Demek ki, adım uluğa çatına kadar uşaq evində böyüdün. Hansında? Ümiddə də olmuşam. Ümid Sıxnacaq evində Nigar xanımı. Buradan salamlayıram, təşəkkür edirəm. Nigar xanım buradan salamlayırıq. Nigar xanım, hər vaxtınız xeyir olsun. Ama anan haqqında niyə məlumat vermirsən? Bilirsən axı anan kimdir? Necə yəni bilirəm anam kimdir? Bilirsən anan kimdir? Hardan bilirəm ki? Mən bilirəm, bilirsən. Hardan bilirəm də? Deməyəcəm, açıqlamayacağım. Yəqin istəmirdi. Yox, tanıyırsınız siz bu qızı. Mən onu bilirəm ki, anası kimdir, amma açıqlamayaq. Siz bilirsiniz, mən deyirəm ki, mən anamı tanımamışam, görməmişəm deyə. Yəni siz məclis ki, yalan deyirsən? Yox, yalan demir. Deyir ki, mən bilirəm də. 100% bu qızın anasının kim olduğunu bilirsiniz. Bəli. Aa, nə maraqlıdır. Gördünüz Ülviyə? Bu qız bilir. Sən atoyu bilirsən, anamı bilmirsən. Atanla görüşmüsən? Xeyr. Heç görməmişsən atanı. Xeyr. Bəs nə bilirdin ki, atan həbsxana həyatı yaşayır? Çünki atamı bilmişəm, ona görə. Bilmirsən, deməli, artıq bilirsən də. Uşaq evini ata gətirib qoyub da. Xeyr, xalam tərəfdən qoyulmuşam. Hər halda xala bilir ki, ana hardadır. Xala da bilir, ata da bilir, ata ilə də məlumatım var. Xeyr, Şəfiqə xanım, siz bilmirsiniz nə? Siz axı deyirsiniz ki, düz danışır. Düz danışanda adamın ürəyi sakit olur və istəyir ona nə lazım eləsin. Mənim kimə nə borcum var ki, nə isə də səhv danışım. Sənə indi dedim ki, atan həbsxana həyatı keçirib, dedi nə? Dedim, hardan bilirsən? Dedim, bilirəm. Siz mənim anamı soruşdunuz, atamı deyil. Qızım, bir var anı görmək istəmirsən əzizim, bir də var ki, bilirsən anan kimdir. Başa düşünəm, mən sənə başa düşünəm, o ana ki, sənə aparıb qoyub orha, o ana deyil. Bir daha da gəlməyib heç vaxt. Xeyr, mən anam qoymayıb da, amma verənçinə məndən imtihan, bir ana kimi mən özümdən danışam, bir ana kimi mənim başıma nə oyun gəlirsə gəlsin, talih də bilmək olmaz. Nə gəlirsə gəlsin, mən uşağımı neyin yəyərəm, eləyərəm, mən uşağımı orada qoymaram. Təbii, çox gözəl. Mən uşağımı orada qoymaram. Ana deyilən adam belə olmalıdır. Vaxt gələr, illər keçər, mən uşağımı orada keçər, bir ildə keçər ki, amma üstündən də mən bildiyimə görə, eşitdiyimə görə, anam mən yaşayarımlıq olmuşam, anam mən atıb gedəndə. Yaşayarım, 31 ildə keçib üstündən, 31 ildə yəni anam gəlməyibsə, indən sonra da ehtiyac yoxdur, yəni Uşağın da sığınacaqda qalır Nigar xanımın yanında, ana bala qalır. Xeyr, xeyr. Uşaq haradadır bə? Uşaq hazırdır, özüm yanımda. Öz yanımda. Sığınacaqda qalırsınız? Xeyr, sığınacaqda qalmıram mən. Qalıb, əvvəl qalıb. Hə, qalmışsınız zamanında. Bəli, sonra da ana çıxandan sonra ailə qurub da. Ailə qurub, ayrılmışam. Ayrıldın ailə qurub. Rəsmi ailə qurdun. Kimi idi o? Oğlan orada tanış olmuşdu. Xeyr. Bu oğlandı. Üzünü sadəcə göstərmirik. Harada tanış oldun? Qeyri-rəsmi. Qeyri-rəsmi. Vay, vay, qeyri-rəsmi. Niyə qeyri-rəsmi? Qeybə lazım idi. Bir əncə deyim, mən bu vaxta kimi xoşbəxtçiliyi yəni onda tapmışdım, onunla deyirdi. Rəsmi deyil, xoşbəxtçilik rəsmi. Bəs niyə sonra xoşbəxtçilik davam eləmədi? Mən həyatda həqiqətən xoşbəxtçiliyim onunla tapdım. Yaxşı, indi nəyə görə gəlmişsən? Nəyə görə buradasın? Mən uşaq evindən, dövlət çıxdığıma görə dövlət tərəfdən sağ olsun, təşəkkürümü bildirəm. Ev verdib, evin üçün heç bir əşyası olmadığından bağlı gəlmişəm. Bir də... Dövlət ev verib ona. Sağ olsun dövlətimiz ki, belə uşaqları ev verir. Ay Allah, nə yaxşı evdir, maşallah. Sıxnası. Ay, necə səliqə. Var olsun dövlətimiz, görsünüz. Demək, uşaq evindən çıxan insanlara dövlət ev verir. Sadəcə əşyası yoxdur. İçinin meybeli, nə bilim, qabı, qaşıq. Xeyr, məsə hazırda deyə sumqayıtdır. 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 Təmirli evdir özdə. Bəli, təmirli evdir. Sadəcə evin içində, əvvəl ki... Başa düşdü, indi sən müraciət edir, mən də müraciət edəcəm. Sadəcə indi səni görən adamlar yazırlar. Şəfqə xanımın sözündür. İndi ana görmək, bu qız anasını istəmir. O bir dənə tamaşada deyirik, rəhmətlik Hacı baba bağırır. Bir otaqlı ev. Yox, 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 hicrən tamaşasında. Deyirim, ay valla, bu mal almaq istəmir.
Çıxardırıb bir bala, əynim kostüm var, dəmin, qayğanaqdır, qayğanaqdır. Əbəyi geyindirək. Yazıq vurur başı divara, qız dedi yazıq. Aya, bu anasını görmək istəmir. Sən başa, elə bilər anasını axtar. Mən buraya yəni gəlməmişəm müraciəti ki, anam. Elə başa düşüblər, elə bilər ki, anam. Xeyr, mənim... Qızım, ürəyimdən bir şey keçdi. Buyurun, işdirəmişəm. Ola bilər ki, sən o oğlanla danışmışsan ki, gəl formalını ayrılaq, mən gedim o verilişə. Və orada deyim ki, biz mənə ev veriblər. Formal necə ayrılıb ki, buna nikahı var ki? Yox, başa düşürəm də, bir yerdə olmaq və ayrılmaq. Yəni onun da formalisi. Şəfiqə xanım, bir söz deyim, 2012-ci... Sözümü qutarım, qızım. Ola bilər ki, elə bir şey olsun ki, sən ona deyəsən ki, biz ayrıldıq, mən deyəcəm ayrılmışıq və mənə də ev veriblər, evin əşyaları yoxdur. Mən gedim ora xahiş eləyim ki, gülürsən. Uşaqla qalmışam, xahiş edirəm mənə kömək olunsun. Oğlan da uşaq evində böyüyür. Bax, mən sənə bir söz deyim. Mənim ürəyim bunu hiss elədi. İndi yanılıram, yanılmıram, amma mən heç vaxt yanılmamışam. Çünki mən o şəkilə baxanda gördüm sən o həqiqətən çox istəyirsən, o da sənə həqiqətən çox istəyir. Başa düşsün, burada ayrılmaq məsələsindən söhbət getmir. Amma sən elə də demiş olsan ki, onunla bir yerdəsən, onsuz da biz sənə kömək eləyəcəyik. Bilsən niyə? Ona görə ki, sən arxanda heç kim yoxdur. Sən uşaq evindən keçib çıxmışsan. Səni xalq böyüdür. O uşaq evləri dövlətimizin, xalqımızındır. Və əgər dövlətimiz səni böyüdüb bu yaşa çatdırıbsa, kömək eləyibsə və xalqımız da sənə kömək eləyəcək əmlaklarını alınır. Gəlin biz öyrənək görə bu oğlanın həyat yoldaşı var, yoxsa yox? Bir söz deyim də sizə, biz 2012-ci ildə ailə həyat qurmuşuq. Yəni 2017-ci ilə kimi, tək ki uşaq olana kimi bir yerdə yaşamışıq. Sonradan ayrılmışıq biz. Mən ayrılmağa inanmıram. Evlənib oğlan. Hal-hazırda başqa birisində yaşayır. Yenə də nikahdan kənar. Bəli. İnanmıram. Nə əcəb gedib onu orada, o qızı qapını döyüb ki, bəziləri eləyirlər.